Mələk Babayevanın idarəçiliyinin bitməsinə sayılı günlər qalıb. O da Musa Vladimirin xəstə olduğunu əsas gətirib, idarəçiliyi ona həvalə edir. Keçmiş idarəçilərdən biri olan Musa Vladimir nizam-intizam bərpa etmək üçün qaydaları sərtləşdirir. Qısa konkret belə bir qərara gəlmişəm. Musanın səhhətində olan problemlərdən, yəni özünüz də bilirsiniz ki, işləyə bilmir. Bu aralarda işlərimiz çoxdur, çətin işlər düşür. İstəmirəm ki, naquzqaya düşsün. İdarəçiliyi bitənə qədər haradasa 3-4 günüm qalıb idarəçiliyin bitməyinə. Musaya verirəm, Musa idarə eləyəcək. Yəqin ki, idarəçiliyini görmüşsünüz, onu bəyənmişsiniz. Ona görə də həm də mənim də ən sevdiyim belə idarəçilərdən biri olub. İstəyərəm ki, Musa davam eləsin. Musa. Oldu. Buyur. Fikir verirəm, idarəçiliyimi görənlərdən az adam qalıbdır. Nocu konkret az adam qalıb əqiqə, sastav təzələnir. Yanı yerdə pis çıxmasının yaxşı uşaqlar gəlibdir. Amma köhnə qaydalar hiss edirəm ki, nəsə aradan çıxır. Ya, məsələn, burada yazmışam, birinci iş. İş bölgüsü olacaq, bugünləri işlər nədir? Məsələn, bax, otaqdan başlayayım. Otaqlar, yəni ki, ümumi zal, oğlan, qız otağı. Bunlar sıfırdan. Yəni, belə polu sildim söhbəti deyil. Şqafın üstü, hörümçək torları birinci növbədə, ikinci də hamısında var. Poldakı həmişəyə kimi. Silinir, tərtəmiz. Növbəti problemimiz. Yemək, çay, fətir. Qəti surətdə təndir, peç qalanır, peçdə pişirilir. O biri, bu biri söhbətlər hamısı yığışdırılır. Təmizlik. Təmizlik konkret olaraq ərazi kimə düşdü? Bir-bir klokdur, ən birinci klokdur. Yerdə ərazi kimə düşdü? Baxılacaq. Özüm baxacağım, insandır. Ola bilər ki, yəni görməyibdir. Götürəcək. Deyəcəm, götürəcək ki. Lab, mənim rastıma çıxdı, orada bir şey yoxdur. Hamı onu götürməli. O hamımız eləməli. Kim ki yanından keçdi, gördü, inciməsin. O da ki, yəni inciməsin də bir sözlə. Əsas ərazidə olan adam. Ərazi kimə düşəcək? Ona fikir verəcək. Yerdə klok sırf məsuliyyətsizliyinə görə obşi işi hədər gedəcək. Yəni cərməsi belindədir. Bir dənə də şey deyim ki, ay mən günün birinci yarısı cərməmi aldım, ikinci yarısı işləməyim, elə bir söhbət yoxdur. Günün birinci yarısı cərməsini aldı, işin təhvil təslim vaxtında. Əvvəlcədən vurulmayacaq. İşin təhvil təslim vaxtında. Aldı, günün ikinci yarısı var. Gündə iki dəfə işə görə cərmə vurulur. Mətbəxtdə konkret olaraq pis vəziyyətdə. Toyuqlar zat hamısı üstündə gəzirlər. Bilməm, mən şəxsən öz adımdan deyirəm ki, irgənirəm. Sizi bilməm, bəlkə də sizə xoşdur. Ola bilər. Xoşdur, yerdən torpaq atarsın, sinə eləncinə yemək yersin, ya cücəklə bir yerdə yersin qarşılıqlı. Son günlər özünün hamıdan çox işlədiyini deyib şikayətlənən Natiq Nəcəfov bugün bütün işlərdən imtina edir. Mən də dedim səhər nəzər almaq, mən yaşlıyım. Ha, alergiya. Yox, alergiya tozlanmadan da Natiq, yəni işləmək olar, onun işlə nəzər alalım. Mən də işləmiyorum, da bıraqcağım, mən vurarsın. Elə eləməyək də, Nadir. Yox, mən işləyəməyəcəm, bəbələk. İş, üstüvə düşən işi götürərsən, sonra... Yox, götürəmirəm, bəbələk, vurarsan. Yaxşı, Nadir, problem yoxdur. Öpürəm sənə. Mənim də sən. Lazım deyək. Dişi ağrıyan Aşur Quliyeva güzəşdə gedən idarəçi, allergiyası olan Natiq Nəcəfova güzəşdə getmir. Görünür, o allergiyanı xəstəliyə hesab etmir. Bunun özü elə olanlar arasında qruplaşmanın olduğunu göstərir. Natiq prosu götürmədi də işte, mən götürmədi. Ya Natiq incimə gələm. Sən götürsəydin, sonradan işi ama ona bir şey ancam görə bilərdi. Sən günün birinci yarısından önce incimə. Yəni iş işdir. Burada mən sənə keçsəm avtomatik olaraq ən böyük haqsızlıqdır. Qardaşlıq, qardaşlıqdır, iş işdir. Xahiş olunur, Natiqin bir günün birinci yarısına görə cərməsini vurur. Mələkdə parnik. Mayada arxa tövlə, dekor samanlar, bir də ərazinin təmizliyi.